Salam, hörmətli izləyicilər, mən Orxan Fərhadsoy. Bu günləri 19 iyun 2020-ci il tarixində keçirilən 9-cu siniflər üçün buraxılış imtahanı suallarının həllərinə baxacağıq. İzləyicilərimizin istəyini nəzər alaraq. Deyir, açıq bucağın yarısı neçə dərəcədir? Açıq bucağımız, biz bildik ki, 180 dərəcəli bucağı açıq bucaq deyir. Bəs onun yarısı neçə eləyəcək? O eləyəcək 90 dərəcə. Növbəti sual. 2x bərabərdir 26, 3 sağa keçir, çıxaq 3. 2x bərabərdir 26'dan 3 çıxdıq, nə elədi? 23. X də bərabərdir nəyə? 10. 1 tam 10'da 5, 11 hatta 2, 3, 2 dəfə 23 madın yarısı eləbi. 11 tam 10'da 5 eləyir. Növbəti sual. Bir dənə paralelogram var. Onun paralelogramımızı çəkirik. Yazırıq A, B, C, D. Paralelogramın A, B. Gəlin belə deyə yazaq. Deməli A, B, C, D yazıram. Paralelogramın AB tərəfi 6 olsun. AB tərəfinə çəkilən hündürlük. Baxın, bu hündürlüyü çəkən bir dənə. Buna H deyirəm. H-ımız nə olsun? 3 olsun. Paralelogramın sahəsini tapın. Sahə çüstür S bərabərdir. Necə idi? Yadımıza salaq. S bərabərdir A vuraq H-a və ya B vuraq H-a. Bu bir tərəfə də gəlsəydi, B vuraq H-B olardı. Məsələn, bura B olsa, bura H-B olardı. Bizdə də var hər şey. Deməli, çəkilən tərəf AB 6-dır. Hündürlük 3-dür. Cavab nə eləyəcək? 18 cm qvadı. Növbəti. Bərabər tərəfli üç bucaq var. Bərabər tərəfli üç bucağın bütün tərəfləri bir-birinə bərabərdir və tərəfləri 2, 2, 2-dir. Üç bucağın orta xətlərin cəmi neçə santimetr? Bu orta xətti. Qarşıdakı tərəfin yarısı da 1. Bu bir orta xət. O da qarşısındakı tərəfin nə idi? Yarısıdır, o da olacaq 1. Bu bir orta xət, bu qarşıdakı tərəfin yarısı olacaq 1. Orta xətlərin cəmi 1 plus 1 plus 1. Nə verəcək bizə? 3. Trapesiya çəkirik. Trapesiyanın kiçik tərəfi 8, orta xətti 14, böyük oturacağını tap. Orta xəttiyə çayqa mən, oturacaqlar cəmini nəyəm? Yarsıyam. 2-ni də çarpaz vursam 2 dəfə 24-ü nə eləyir? 28 bərabərdir. X plus 8. X də bərabərdir 28-dən 8 çıxanda nə eləyir? 20. Deməli, 10 böyük oturacağı bu hissə 20 imiş. X bərabərdir mənfi 7 olarsa, X minus 5-də X-in yerinə mənfi 7 yazıram. Yazıram mənfi 7 çıxaq 5. O deyir modulda mənfi 12. Qonşu olan boşların. Modul 6 ifadədə çölə nə çıxır? Müsbət, çünki qarşısından mənfi qoyuruq ona görə. Bölməm əməlində bölən 25 dəfə artırılır. Tutalım ki, bir C bərabərdir A böl B ədədi var. Təzdən kəsir çəkirəm. Bölünəni bölən 5 dəfə artırılır. Bölən budur. Bu 5 dəfə artanda oldu 5B. Bölünəni necə dəyişək ki, bilmirəm. X deyirəm. Bərabər qoyuram. Qismət 5 dəfə artsın, 5C olsun. Buradan x-i tapanda 5C vur 5B olur. X də bərabər nəyə? 25BC. Bu o deməkdir ki, buradan da A-nı tapanda, çarpaz vuranda BC edir. Elə BC də oldu 25BC. Neçə dəfə artırmaq lazım? 25 dəfə. Rəqəmlə də verir tapmaq olar. Ən gözəli budur. İki çevirən radiuslar nisbəti bu olarsa, onların uzunluqları nisbətini çapır. Çevirən uzunluq düsturu necədə əvvəla? 2, pi, r-dir. Düzdür mü? S1-in S2-yə, yəni 2, pi, r-1-i böləcəm 2, pi, r-2-yə. 2 pi-lər gedir elə, onlar r-1-in r-2-yədir onların uzunluqları nisbəti. Elə r-1-in r-2-yə dökümət 5 verib. Deməli, cavab nədir? 5. Növbəti sual. Mənfi 3-də 2, 2-iz. Kiçik bərabər mənfi 6. Burada x-i tapanda, x-in qavaşısındakı mənfi olduğuna görə işarə dəyişir olur. Böyük bərabərdir. Mənfi 6 böl. Mənfi 3-də 2. X-də böyük bərabər. Mənfi ilə mənfilər gedir. Müsbət edir. Bununla bu gedir 2. Mənfi ilə mənfi 2-yə vuran edir 4. X böyük bərabərdir nəyə? 4-dən. Bərabərsini həll edin. Yəni 4-ün özü daxil olmaqla 4-dən müsbət sonsuzdur.
Bu ədədlərini müqayisə edin. A üstü, 3 üstü 5, bunu belə yazıram. 3-ün kubu vur 5-də 1. B-ni belə yazıram. Necə yazıq bunu? Bura 3 yazıram, elə 9 qalsın. C-də olduğu kimi qalsın. A bərabər 3-ün kubu nə deməkdir? 27. Sadəcə olaraq bura 1-dir, bura 5-dir. 1 böl 5 şəklindədir. B bərabər olduğu kimi qalır. B ilə C-ni yazıq. Sonra bunda 5-dir, bunda 3-dir. Deyirəm ki, bunu hər kisinin ortaq mərəzi 15-ə gətirir. 15-ə gətirsəm, 15-ə böyük 27-ün 3 dəfə öz-özünə vursaq, biraz problem yaranacaq. Deyir, niyə? Səbəbini deyəcəm. Gəlin belə eləyək. Bu yoldan xoşum gəlmədi. A bərabərdir. Bunu belə yazıram. 3-ün kubu deməkdir, bayaq kimi. 3-ün kubu vur 5-də 1-dir. Düzdür mü? Bunu da belə yaza bilərim. 3-cü deməli, 3-ün kubu nə eləyir? Elə olduğu kimi saxlayıram. Burada 5 yazıram. 3 böl 5 şəkildə. A budur. B-ni necə yazacağım? B də bərabərdir. Necədir o? 3 yazıram. 3-ün kvadratı yazıram. Düzdür mü? İndi bu 3-dür. Bu 5-dir. Bunları deməli, ortaq məxrəz eləsəm, bərabərdə 15-ə gətirə bilərəm. 15-i yazdım bura. 15-i 5-ə böldüm 3. 3 üstü 3 deyil. 3-ü də buradakı 3-ə vuranda nə edir? 3 üstü 9. B bərabərdə 15 yazdım. 15-i buradakı 3-ə böldüm 5. Olacaq 3 üstü 2 vur 5. 2 dəfə 5-in nə eləyəcək? 10. İndi sonra nə qarayacağım? Bir dənə də C ədədimiz var. C-ni də 15-ə gətirmək istəyirəm. Yazıram 3 üstü 15, 15-ci dərəcə. Hansı böyükdür buradan? Təbii ki, köklər eynidir. Məsəl üçün, kök 2, kök 8, 2-ci dərəcə bir də elə də götürək ki, kökdən çıxdı, mənanı dərk edir. Yəni, misalı həll eləmək rahatdır. Baxanda cavab görünür. Kök 4 olsun, kök 16 olsun 2-ci dərəcədən. Bir də kök 64 olsun 2-ci dərəcədən. Buradan 2 çıxır, buradan 4 çıxır, buradan 8 çıxır. Yəni, bunlar eynidirsə, kök 6 ifadənin özü böyükdürsə, deməli o böyükdür. Bundan istifadə eləyəcəm mən. Kök 6 ifadənin hansının içindək böyükdürsə, deməli o böyükdür. Bax, bu yuxarılar eynidir, yuxarılara fikir vermə. Daxilindəki böyük olan böyükdür. Deməli, 315 böyükdür. Yəni, C böyükdür. Sonra 3 üstü 10-dan. Yəni, B-dən. O da böyükdür. 3 üstü 9-dan. Yəni, A-dan. İndi ola bilər, nəsə tələsiz izah eləyəm, rəqəm səhv gedər. O, əsas odur, mənan dərkini. Növbəsi sonra bu kəsrlərin əkobunu tapın. Nağdı 40-dan 80-in əkobunu tapsam, əkobu kim rahat tapamırsa, mənim əkob videom var. 40-dan 80-in əkobu elə 80-dir. Sonra əkob 32 ilə 80-i deyirəm, gəlin tapaq. Necə tapacam? 32, 2-yə gedir 16, 2-yə 8, 2-yə 4, 2-yə 2, 2-yə 1. Vuruqları ayırdım, 80-i vuruqları ayırdım. 2-yə gedir 40, 2-yə 20, 2-yə 10, 2-yə 5, 5-yə 1. Əkobda məşə böyük yazılır, vuraq. Yəni, rahat yol. Bu mənəm, bu da qonşudur. Qonşuda olub, məndə olmayan şillələyi vəlindən alacaq. Bak, ikisi var, mənim də var. İkisi var, mənim də var, istəmirəm. Bunun ikisi var, mənim də var, istəmirəm. Bunun ikisi var, mənim də var, istəmirəm. Aha, burada bir dənə maraqlı 2 var. Məndə 2 qalmadı, axı 5 qaldı. Onu sıra zərindən alıb yazırıq. O deyir, nə? 160. 160, 32-yə də, 40-a da, 80-ə də bölə bilərsiniz. Xarici bucaqların nisbəti bu olan. Şu bucağın xarici bucaqların nisbəti 3K plus 4K. Plus 5K bərabərdir. Xarici bucaqların cəmi 360 edir. 12K bərabərdir 360. K da bərabərdir nəyə? 30-a. Həmən bucaqlar 3 dəfə 30-un 90, 4 dəfə 30-un 120, 5 dəfə 30-un 150. Bu sual nəsə tanış gəldə elə biləmişəm. Hansı imtihana çıxıb bu yaxınlarda 9-a çıxıb deyəsən. Bucağın ən böyük xarici bucağını tap. Deməli, həmən şu bucağımızı yazsaq, bura belə işarə qoyub 90 dərəcə yazsam. 90 qonşusu nə eləyəcək? 90. Mən tapdıqlarım xarici bucaqları idi. Mən dəqiq yazım yerini.
Bu 90'dır, xarici buzağın biri. 90'dırsa, ən böyük xarici buzağın tərəzi. Üç buzağın xarici buzağı fişiyordu, elə cavab çıxır. Uzatmağı mən... Elə bilə mən böyük daxili buzağı istiyor. Cavab 150'dir, burada uzatmağın nə mənası var ki? 3-4-5 nisbətində olan şu buzağın ən böyük xarici buzağın tərəzi. Toplasaq, elə ən böyük 150'dir. Bunu deyir, tapın. Bu mərkəzi buzağdır, yəqin ki. A, O, C, bura 120 dərəcədir. Bura 120-dirsə, bu hissə, bu qövsün uzunluğu, mərkəzi buzaq olana görə, orada 120 dərəcədir. Və burada bir söhbət nədir? Baxın, bu vətərlər ayaqlarını diametrin, bu diametrin ucu nöqtəsində qoysa, deməli, bura 90 dərəcədir. 90 dərəcədirsə, bu 90 dəyəğini bura qoysa, deməli, buranın hamısı 180, 180-ə 120 çıxandı, buranı 60 tapdım. Bura 60-dirsə, bura, buradakı alifa, daxilə çəkilən olduğuna görə bunun, daxilə çəkilən... Sökəndik qövsün nə idi? Yarısı 62-yə böldük. 30 dərəcə. Sərgər yazıq. 30 dərəcə. Hələli suallar bu qədər. Diqqətinizə görə minnətdaram. Kanala abunə olmağı unutmayın. Abunə olun ki, yay boyu interesli videolar sizi gözləyir. Uğurlar hamıya.